Salam, hörmətli izləyicilər. Hal-hazırda sentyabr ayının 13-ü Azərbaycanda tanıdığı olan Samsung Galaxy Note 3 smartfonu ilə yaxından tanış olacağıq. Samsung Galaxy Note 3 5.7 düymlük 1920x1080 piksel Super AMOLED Full HD display, eləcə də ekranın keyfiyyəti 386 ppi-dir. Bundan əlavə Note 3-də 2 4 nüvəli prosesor quraşdırılıb ki, bunlardan biri Cortex-A15 Quad-Core 1.9 GHz, digəri isə Cortex-A7 Quad-Core 1.3 GHz-dir və bu da smartfon ilə işləyərkən daha çox keyfiyyətli və güclü iş imkanı verir. Bundan əlavə, smartfon 2 yaddaş versiyasında mövcuddur ki, bu da 32 və 64 GB-lıq versiyalardır və siz bu yaddaşı xüsusi microSD kartı köməyi ilə daha 64 GB artıra bilərsiniz. Smartfonun nazikliyi 8.3 mm, çəkisi isə 168 qramdır və bu da gördüyünüz bu hibrid üçün çox gözəl və çox yüngül bir çəkidir. Smartfonun üz hissəsində yaxınlıq və bildiriş sensoru, eləcə də sağ tərəfdə 2 megapiksellik ön kamera, hansı ki 1080p keyfiyyətdə çəkilişlər sizə təqdim edir. Aşağı hissədə isə bir fiziki əsas düymə, yəni bu artıq Galaxy ailəsində ənənə halını alıb və sol və sağ tərəflərdə ekran yandıraraq sizə təqdim edim. Burada düzəlişlər və geriyə qayıtma sensor düymələri yerləşdirilib. Smartfonun yuxarı hissəsində 3.5 mm-lik qulaqlıq girişi və mikrofon çıxışı. Sağ yuxarı hissəsində söndürülüb yandırılma, eləcə də bloka salıb çıxardılma. Sağ aşağı hissəsində xüsusi Note ailəsinə uyğun olan, belə göstərək onu, xüsusi S Pen, S qələmi və bundan əlavə səs kolonkasını görürsünüz siz burada və bir qədər mərkəzdə artıq qidalanma girişi və bir qədər solda artıq ikinci yuxarı və aşağı hissələrdə yerləşən mikrofon çıxışları vardır. Note 3-ün sol yuxarı hissəsində isə səsin uzaldılıb azaldılma düyməsi yerləşdirilib. Smartfon, hal-hazırda bizdə olan smartfon gördüyünüz kimi qara rəngdədir, lakin bu smartfonun 3 ayrı rəngdə mövcuddur. Bu gördüyünüz hal-hazırda qara, eləcə də çəhrayı və ağ rənglərdə mövcuddur ki, bu da artıq hal-hazırda gördüyünüz kimi görünüşdən, xüsusi dəridən, yəni bir qədər ənənəvi hal almış koja sözünü işlədirlər, mövcuddur və bu da artıq Samsung Galaxy ailəsində olan plastik qablara nisbətən daha gözəl görünür. Yuxarı sizdə gördüyünüz 13 megapiksellik kamera quraşdırılıb ki, bu da artıq digər smartfonlara nisbətən keyfiyyətli çəkir və artıq 13 megapiksel adı da öz sözünü deyir və bir qədər aşağıda LED işıqlandırma sistemi yerləşdirilib. Samsung Galaxy Note 3 Android 4.3 versiyasıyla təhsildir. Yəni, bildiyiniz kimi bu versiyada Android-in ən son versiyasıdır. Hal-hazırda ekranda gördüyünüz kimi əlbəttə ki, Android əmələ sisteminin ənənəvi pəncərəsi yaranıb və burada Samsung şirkətinin xüsusi istifadəçi interfeysi olan TouchWiz quraşdırılıb və burada da menyu gördüyümüz kimi bu şəkildədir və Note smartfonuna, yəni hibridinə uyğun olan daha böyük ekran, daha çox bir ekranda tətbiq saxlanılması imkanı verilir. Eləcə də gördüyünüz kimi burada ikonkaların qruplaşdırılması imkanı və s. də təqdim edilir. Yuxarı, belə deyək, xəbərdarlıq pəncərəsində xüsusi, əlbəttə ki, düymələri istifadə edirsiniz. Burada xüsusi sağ tərəfdə bir düyməcik vardır ki, artıq, belə deyək, böyük imkanlı bizə düzəlişlər etməyə, birbaşa xəbərdarlıq pəncərəsindən düzəlişlər etməyə imkan verir. Bu da ki, gördüyünüz kimi imkanlar daha çoxdur. Belə isə sizə ənənəvi xəbərdarlıq pəncərəsi yaranır. Sizə əsas hal-hazırda Note-un digər smartfonlardan belə deyək, fərqini göstərən
xüsusi S Pen-i, yəni S qələmini təqdim etmək istəyirəm. Nəyə görə? Burada artıq yeni funksiyalar təqdim edilib və mən də bir smartfon istifadəçisi kimi çox xoşuma gəldi. Qələmin, gördüyünüz kimi, hal-hazırda bu aşağı hissəsində belə bir düyməcik quraşdırılıb ki, siz ekranı yaxınlaşdırıb həmin düyməciyi toxunanda belə bir pəncərə yanır. Bu pəncərədə sol hissədə ilk toxunacağınız pəncərə, bu artıq hər hansı bir yaddaş yazısının yazılması üçün gördüyünüz kimi ağız yazıb aktivnaya zametka. İkinci imkan bu, hər hansısa bir fragmenti yadda saxlamaq üçün imkan verilir. Yəni, bunu da sizə təqdim edəcəm. Üçüncü, bu ekranı screenshot, yəni ekranın şəkilini çıxartmaq üçün siz hansısa düymələr basırdınızsa, artıq birbaşa buradan edə bilərsiniz. Dördüncü imkan bu, S Finder-dir. Bu xidməti də əlbəttə ki, sizinlə təqdim edəcəm və çox böyük və çox geniş imkanlı bir axtarış sistemidir. Beşinci isə bu xüsusi bir ölçüdə olan ekranda hər hansısa bir belə deyək, pəncərənin açılmasıdır. Bunu da xüsusi tətbiq pəncərəsinin açılmasını da sizə təqdim edəcəm. İlkin qeyd etdiyim imkan bu aktiv yaddaş zametkasıdır və gördüyünüz kimi hal-hazırda bu çıxıb. Burada S-Note tətbiqi çox böyük imkanlar verir və gəlin bunu da yoxlayaq. Tutaq ki, hal-hazırda belə deyək, sistem əsasən ingilis adlarını və ya xarici adları tanıdığına görə burada bir xüsusi bir ad yazaq. Məsələn, Kevin bir qədər tanınması üçün V hərfində bir gözəl şəkildə yazaq. Eləcə də biz burada məsələn, hal-hazırda Kevinin adına bir öz mobil nömrəmi yazım. Ancaq çox xahiş edirəm, mənə zəng etməyin. Və biz gördüyünüz kimi hal-hazırda bu nömrəni yazdıq. Düzdür, bir qədər sonunu tam dəqiq çəkə bilməsəm də hal-hazırda və bu şəkildə. Hal-hazırda gördüyünüz kimi yazdım Kevin və nömrəsi. Buradan siz bütün yazını qeyd edib, sizə müxtəlif imkanlar verilir. Burada həmin insana zəng etmək, yazdığınız nömrəni, məsələn, kiməsə zəng etmək istəyirsiniz, birbaşa qələmlə yazıb, onu kontaktlarda yadda saxlamaq, SMS göndərmək, mail göndərmək, internetdə axtarmaq, xəritədə adres axtarmaq, məsələn, siz hər hansısa bir adres yazsaz, məsələn, Neftçilər prospekti, yəni ingiliscə əlbəttə ki, çünki o əsasən Google-da axtarır. Azərbaycanca da axtara bilərsiniz. Əgər həmin bizim Google xəritələrdə bu Azərbaycanca adresləri tanıyacaqsa, onu yaza bilərsiniz və sonda yadda saxlamaqdır. Məsələn, biz zəng etmək istəsək, gördüyünüz kimi mən zəngi toxunduğum kimi birbaşa nömrə gəlir. Eləcə də hal-hazırda yazdığım bu yaddaşı yadda saxlamadığım üçün digər belə deyək, imkana keçək. Bu kontaktlarda saxlanılması idi. Gördüyünüz kimi Kevin adını özü təyin edir. Mobil nömrəni də ki, mən yazdığım nömrəni birbaşa özü yadda saxladı və artıq sizə bir də klaviaturada bu məlumatları yadda saxlamaq lazım gəlmir. Digər bir imkan bu zəng və kontaktlardan və digər SMS, maildən əlavə bu xəritədə taxmaq funksiyasıdır ki, bunu da sizə bildirdim. Məsələn, biz hal-hazırda, mən burada Moskva şəhərinin adını yazmışam və tutaq ki, siz onu xəritədə axtarmaq üçün bir qədər əvvəl göstərdiyim mətni seçirsiniz və xüsusi xəritə yenə basıb da gördüyünüz kimi hal-hazırda olduğum yerdən axtarış getdi və birbaşa artıq sizə Moskvanın yerini tapdı. Gördüyünüz kimi artıq sadə bir belə deyək, yaddaş kitabçasından yazdığınız söz ilə bütün funksional və istədiyiniz bir şeyi axtara bilərsiniz. Digər imkan, bu göstərdiyim, bir qədər göstərdiyim fragmentin yadda saxlanılmasıdır. Yəni, məsələn, biz YouTube-a daxil oluruq, burada hər hansısa bir videoya baxırıq və
düşünürsünüz ki, siz buna sonra baxmaq istəyirsiniz. Saxlayın fragment seçirik. Buranı biz tutaq ki, yadda saxladıq və gördüyünüz kimi hal-hazırda burada bütün imkanlar təqdim edilir və biz də bir zametka yazırıq ki, yəni ki, yaddaş yazacaq ki, baxmaq lazımdır. Bax ki, və yadda saxlayırıq. Bunları belə deyək, yaddaşa verdikdən sonra hələlik videonu bağlayırıq və tutaq ki, bir qədər kestikdən sonra siz həmin zametkanı açıb birbaşa videonu gördüyünüz kimi artıq YouTube-a girib axtarmaq lazım deyil. Birbaşa yaddaş yazıları arasından tapırsınız, eləcə də aşağıda yazdığınız sizin bu xəbər göstərilir. Eləcə də tutaq ki, mən bir qədər bundan əvvəl aşağı hissədə olan belə deyək, ikonları yadda saxlayıb və tutaq ki, siz bu şəkili yadda saxlayıbdırsınız ki, mənim xoşuna gələn bunlardır və buradan birbaşa istədiyiniz quraşdırılmış sosial şəbəkələrə və yaxud mikroblok xidmətlərinə birbaşa göndərə bilərsiniz. Digər üçüncü imkan bu, qeyd etdiyim kimi, ekranın şəklinin çəkilməsidir. Bundan əvvəl biz xüsusi düymələrin köməyi ilə ekran şəklini çəkildiksə, artıq siz rahatlıqla S-Pen köməyi ilə bunu edə bilərsiniz. Dördüncü imkan bu, S-Finder tətbiq edir. Burada siz telefonun yaddaşında, eləcə də internetdə olan tətbiqləri, daha doğrusu məlumatları əldə edə bilərsiniz. Tutaq ki, mən bir qədər bundan əvvəl Moskva şəhərini axtarmışdım və burada son göstərəndə burada yalnız Moskva ilə bağlı iki məlumatın olduğunu, yəni artıq smartfon yaddaşında iki məlumatın olduğunu göstərir. Eləcə də siz hansısa şəhərdə olduqda orada şəkil çəkib və albomun adını və yaxud belə deyək, papka hər hansısa bir qovluq yaradırsınızsa, siz həmin şəhərin adını yazmaqla həmin fotolar, videolar və digər olan məlumat sizin xüsusi pəncərənizdə yaranır və artıq rahat onları buradan idarə edə bilirsiniz. Eləcə də sizə xüsusi əməliyyat sistemlərində, daha doğrusu axtarış belə deyək, sistemlərində, məsələn Google-da və digər əgər axtarış sistemini quraşdırsaz, onlarda həmin axtardığınız şəhər haqqında məlumat və s. imkanınız yaranır. Digər pəncərə, bu son pəncərədir. Открыть в окне. Tutaq ki, biz əsas səhifədə əgər yaratmaq istəsək, xüsusi bir pəncərə çəkirik və bu pəncərədə tutaq ki, biz YouTube açmaq istəyirik. Yəni, gördüyünüz kimi, hal-hazırda əsas səhifədə tutaq ki, bir məktub yaza-yaza mən videoda baxa bilirəm. Gördüyünüz kimi bu imkanı da siz hətta həmin pəncərədə ola-ola tutaq ki, bunu söndürək və siz əgər böyük bir mətin yazmışsınızsa və paralel olaraq hər hansısa bir musiqinin getməsini və yaxud videonun getməsini istəyirsinizsə, seçirik, xüsusi bir pəncərəni, istədiyiniz ölçüdə olan pəncərəni çəkirsiniz və bura müxtəlif məlumatları yerləşdirə bilərsiniz. Məsələn, biz burada məktub yazarkən hər hansısa bir insan haqqında məlumatı əldə etmək üçün gördüyünüz kimi hal-hazırda məlumatı götürdük və burada həmin adamın adını və nömrəsini yazaraq göndərə bilərsiniz. Yəni, artıq istədiyiniz imkanda sizə bu xidmətlər təqdim edilir. Eləcə də sonda göstərmək istədiyim bu S-Note tətbiqidir ki, burada da sizə xüsusi belə deyək, qovluqlar təqdim edilir ki, bu qovluqların adını siz işlə bağlı və yaxud yaddaş kitabçası, eləcə də müxtəlif bizneslərinizdə və s. istifadə edə bilərsiniz. Və burada siz gördüyünüz kimi qovluğu açmazdan da
bir qədər aşağı çəkib onun içində olan sisi pəncərələrlə tanış ola bilərsiniz. Eləcə də yuxarı qaldırıb bağlayırsınız və tutaq ki, yeni bir qovluq yaratsaq, gəlin onu yaradaq və yadda saxlayaq. Və bizdə hal-hazırda 2 qovluq oldu gördüyünüz kimi və tutaq ki, infositi qovluğunu aşağı çəkəndə burada olan yaddaş yazıları, notu çəkəndə isə digər yaddaş yazıları təqdim edilir və bura siz müxtəlif iş, istirahət, yaddaş və digər yazıları əlavə edib istifadə edə bilərsiniz. Eləcə də bu tətbiq içərisində xüsusi diaqramalar və s. imkanlar təqdim edilir. İzmal arzında qeyd etdiyimiz xüsusiyyətlərdən əlavə Samsung Galaxy Note 3, akselometr, proximity, giroskop, kompas, GPS, eləcə də temperatur və rütubət sensorları və bundan əlavə xüsusi jestləri dəstəkləyən sensorlar təhsil edilib. Smartfonun satışı Azərbaycanda 27 sentyabra planlaşdırılıb və təxmini qiymət 750 Azərbaycan manatı civarında olmalıdır. İzmal üçün smartfonu Samsung şirkətinin Azərbaycandakı rəsmi nümayəndəliyi təqdim edib. İnfaş jurnalının YouTube kanalına abunə olmağı, eləcə də sosial media kanallarını izləməyi unutmayın. Sağ olun.